Başlayıram birinci Ağcabənddən. Doğma rayon bu doğma məmləkətdən. Ağcabəndi cənnətimizdir bizim, ən dəyərli sərvətimizdir bizim. Özüm də karnoy Ağcabəndliyəm, kəndimi qeyd eləyirəm, şənlikliyəm. İnsanlar qonaqpərvər, mehriban, onlar həmişə zəvə olubdur təkan. Afşar kəndin yaddan çıxartmaq olmaz, yaxşıları heç vaxt unutmaq olmaz. Ürəkli oğlanları var Afşarın, həmşiri həm canavarı var Afşarın. Birində deyim doğma məmləkətdən, qürurla yazmışam mən qara kənddən. Qara kəndin ürəkli oğlanları, hörmət edir hamı görəndə onları. Hələm Hüslü kəndi var Ağcabəndin, bu kənd olub iftixar Ağcabəndin. Doğma məkan doğmadır Hüslü kəndi, dədə babadan qalmadı Hüslü kəndi. Dindar kəndi bizə doğma diyar olub, üçün bu kənddən İsmailov etibar olub. Milli qəhrəman olubdu etibar, dillərdə dastan olubdu etibar. Şah olubdu həmişə şah sevən kəndi, şah sevənlər hər tərəfdə seviləndi. Şah sevənli muğanlıdır yan bayan, bir-birinə həmişə olubdur təkan. Bunu deyirəm təmiz arzu diləklə, təzə kəndi qeyd edirəm ürəklə. Elə təzə kəndlə yan bayan pərollar, həmişə olub cənnət məkan pərollar. Salamlıyım qara dolaq oğlanların, təmiz əqidəli düzgün cavanların. Onlar hər yerdə salıbdı səs soraq, adına qurban olum sənin qara dolaq. Samanbəyli kəndi var Ağcabəndin, onlar olub iftixar Ağcabəndin. Samanbəyli haqda yazmışam bəndi, bütünlüklə hamı sevirdi bu kəndi. Harda varsa arazbar oğlanları, onların heç vaxt olmaz nöqsanları. Bu kənddə vardı xeyli sirdaşlarım, Arazbardadır yaxın qardaşlarım. Bunu deyirəm təmiz qəblə ürəkli, candı ciyərdi vallah Ağabəyli. Ağabəyli kəndini tanıyırlar qaqam, bu kəndə vardır çox hörmət ehtiram. Mən Ecəli haqqa deyim xoş kəlam, aqromnu çatdırırıq onlara salam. Poladlı kəndini saxladım nəzərdə, tək Allah salmasın sizləri dərdə. Dillərdə xoş kəlam Poladlı kəndi, sizə deyirik salam Poladlı kəndi. Minəxorlu kəndi sən canım gözümsən, sən hər zaman dildə şirin sözümsən. Minəxorlu da olub yol yoldaşlarım, bu kənddə vardı xeyli qardaşlarım. Candan əziz candır Sarcalı kəndi, bizə yaxın ünvandır Sarcalı kəndi. Sarcalı Ağcəbədimizin gözüdür, Ağcəbədini dildə şirin sözüdür. Şahmalı kəndi qurbanam mən sizə, çünki həmişə fitva vermisiniz düzə. Şahmalıda vardı dost qardaşlarım, o kənddə vardır ürək sirdaşlarım. Cənnətə Rizvanə bəzəyi taynaq, cənnəti Rizvanə bəzəyi taynaq. Gör necə ünvana bəzəyi taynaq. Taynaq kəndində xeyli dost tanış olub, xoş münasibət, gözə davranış olub. Bunu deməsəm mənim üçün nöqsandır bu, Samanbəylidir, gözəl ünvandır bu. Çünki qaqam Samanbəyli torpağı, çölü çəməni vardı gözəl yaylağı. Gələbəti kəndidir heyran olduğum, gözəllik veribdi qurban olduğum. Ürəkli oğlanları var bu kəndin, şirləri aslanları var bu kəndin. Hələm Cəfərbəyli kəndi də vardır, Biliklər kəndidir o iftixardır. Cəfərbəylinin adı qəlbimizdə, qonaq olarsız doğma kəndimizdə. Ağcabəndi torpağın qarış-qarış, gəzərək mən çox eylədim bir axtarış. Hansı kənddə yazmamışam mən kəlam, aqromnu çatdırıram onlara salam. Unutmarıq dostları, sirdaşları, uvajat eləyirik yaxşı qardaşları. Mən də Ağcabəndinin bir övladı, gənc şairəm həm də ki söz ustadı. Ağcabəndi haqda eylədim söhbət, Elçin Mahmudoğlu yazdı rəvayət. Elçin Mahmudoğlu yazdı rəvayət.